Nabran istirahət mərkəzində bədbəxt hadisə nəticəsində ciddi xəsarət almış 2 yaşlı İmran Cəfərzadə Berlinin ən yaxşı klinikalarından biri olan Charité-də əməliyyat olunması üçün aeroportdan Almaniyaya yola salınıb. Almaniyadan Bakıya ixtisaslaşmış həkimlərdən ibarət ambulans təyyarə gəlib. Onlar uşağı 28 gün davam edəcək diaqnostika üçün xəstəxanaya aparıblar. Azərbaycan Prezidenti İlham Əliyevin göstərişi ilə həmin həkimlərlə danışıqlar aparılıb. İlkin olaraq 2-3 əməliyyat keçiriləcəyi istisna edilmir. Hazırda uşağın vəziyyəti stabildir. Uşaq uzun müddət hovuzda qaldığına görə onun ağciyərinə düşən su həkimlər tərəfindən çıxarılıb. Qeyd edək ki, Azərbaycan Prezidentinin tapşırığına əsasən ailənin uşağın müalicəsinə xərclədiyi bütün vəsait dövlət tərəfindən qarşılanıb.